Uşaqkən uşaq dünyaya gətirən ananın vəziyyəti stabildir. Bu barədə ginekoloq həkim deyib. Onun sözlərinə görə uşaq ana hələ azı 4 gün xəstəxanada qalacaq. Uşağın vəziyyətinə gəldikdə isə onun vəziyyəti orta ağırdır və o süni nəfəs aparatına qoşulub. Qeyd edək ki, körpə təcavüz nəticəsində 11 yaşlı uşaqdan doğulub və 9 həftə tez dünyaya gəlib.